Salam, hər vaxtınız xeyir olsun, necəsiz? Mən Gözəl Lakşin, insan psixologiyası mütəxəssisi. Yatmısınız yoxsa oyaqsınız? Nəysə. Gəlin bugünkü mövzu bilirsiz nə ilə bağlıdır? Belə bir şey danışaq. Bu deyilir insanlar bəzən travmalarla yaşadıkları xatirələri göz qarşısında canlandırmağı bir-birinə fərqləndirə bilmirlər. Bəlkə bunun fonundan söhbət eləyək. Quru-quru getmir elə bil, hə? İnsanlar əgər xoş xatirələri göz qarşısına gətirəndə, simalarında təbəssüm yaranırsa və anidən gözündə film kimi canlanırsa, demək bu şey üçün həqiqətən qəlbi darıxır. Bu pis bir şey deyil. O ki, bəzən titrəyirsən, gözlərin anidən dolur və sanki sənə təhdid kimi bir şeylər gəlirsə, travmadır bu. Bəzən çox yaxınlaşır bir-birlərinə bu ifadələr. Yəni gözün qarşısında canlananı sezə bilmirsən. Darıxmaq hissi də olmur. Amma ona yaxın bir şey olur. Duyğular. Hər zaman istəyir pis bir şey olsun, istəyir yaxşı bir şey olsun, insan zamanla o şeydən ya özü tərəfdən, ya qarşı tərəfdən qopur. Amma bəzən getməyi də bilməlisən. İstər sevgi münasibət olsun, istər yaxın bir növ aranda şəxsən münasibət olsun, getməyi bacarmalısan. Şərt o deyil, qüursuzsan. Amma duyğunu bəzən gizlətməyə bacarmalısan ki, qarşı tərəf səni asılı vəziyyətə salıb səni itirəcəyini düşünməsin. Bu qədər. Suallarınız olduğu təqdirdə şərhlərinizə bölməsinə bölüşə bilərsiniz.